Su kanalından gələn suyla təsərrüfat, həyat yanı sahələr və əkin sahələri suvarılır. Üstəlik sudan içmək də mümkündür. Son bir neçə ayda isə havaların həddindən artıq quraq keçməsi Ucar rayonunda su qıtlığına səbəb olub. Susuzluq problemini rayonun Bərküşat kəndi də yaşayır. Bərküşat kəndi rayon mərkəzindən 35 kilometr uzaqlıqda yerləşdiyindən kanalın suyu həmin əraziyə qədər gəlib çatmır. Sakinlər bir ildən çoxdur ki, su çatışmazlığından əziyyət çəkirlər. Bizdə su bu gördüyün yerdən oyca su keçmir, heç vaxt. Yığışır polis səhər, nə bilim, rayon rəhbərləri, kənd rəhbərləri. Onda bir gün, o da saat 4-də gəlir, 7-də yenə kəsirlər, dalın gəlmir o su. Ondan ancaq 2 gün, 3 gün gəlir, ancaq o yığıb içməkdən örtü istifadə edirik. Bir ağacımıza su dəymir, bir dənə əkdiyimizə, çöldə taxılımıza su dəymir, bir kilo da biçi bundan götürmürük. Sakinlərin sözlərinə görə kənd təsərrüfatı suyu ilə yanaşı içməli suyu da almaq məcburiyyətində qalıblar. 5-6 ton suyu almaq bir aliyə 30-40 manata başa gəlir. Dəfələrlə yerli sakinlər bələdiyyə və icra nümayəndəliyinin qəbulunda olsalar da məsələ nəticəsiz qalıb. Kəndlilər ötən ilin payız aylarında əkdikləri taxıl sahələrini belə suvara bilməyiblər. Vedrə ilə gedir içərisi 10 kilometr, 5 kilometr, haradansa kimin əlində çatanı vedrə ilə, araba ilə, imkanı olmayan onlar daşıyır. Olan da 15 manat, 20 manat verir, gətirir, bir ton su verirlər. Ondan nə qarmaq olar, nə eləmək olar, bax bu şəraitdə. Bugünkü gündə bax bizim vəziyyətimiz budur. Aldığımız sudan özümüzə də istifadə edirik, toyuğa, cücüyə, mala. Hər şeyə ağaca, bundan nə varmaq olar, nə eləmək olar. Məsələ ilə bağlı Ucar Suvarma Sistemləri İdarəsindən şifahi olaraq bildirdilər ki, hazırda su kanallarında və çaylarda suyun səviyyəsinin aşağı düşməsi Bərküşat kəndi ilə yanaşı bir neçə kənddə su qıtlığı yaradıb. Ucar rayonunda suvarılan sahələrin 80% yuxarı Şirvan kanalından, qalan 20% isə Göyçay və Türyan çaylarının payına düşür. Qeyd edək ki, hazırda Göyçay, Türyan və yuxarı Şirvan kanalında suyun səviyyəsi normadan çox aşağıdır. Rəşid Rəşidov, Aynur Nadirqızı, Baku TV, Ucar.